Bakının Yasamal rayonunda Mirəli Seyidov küçəsində isə uğurluq hadisəsi baş verib. Naməlum şəxs və ya şəxslər Səidə Məmmədovaya məxsus avtomobilin yanşı şüşəsini qıraraq pul qabını uğurlayıblar və zərər çəkən hadisə barədə polisə məlumat verib. Avtomobillərə baxış keçirilib, faktla qədər araşdırmalara başlanılıb. Evdən çıxdım, Musabeykov parkının yanında bir görüşməm vardı. Görüşməm olduğu üçün maşınla getməyə ehtiyac duymadım, piyada keçdim ora. Deməli, ona 5 dəqiqə qalmış qayıtdım ki, qalxım evə, əl sumkamı götürüm. Baxdım, gördüm ki, maşının pəncərəsi yox, əl sumkamı yox. Təbii ki, 102-yə zəng vurdum.